20 yanvar faciəsinin 31-ci il döyümü ilə bağlı qəlbi olan tədbirlər planı əsasən Şəhidlər xiyabanında hazırlıq işləri aparılır. Bakı şəhər icra hakimiyyətinin qurumları tərəfindən cari təmir, geniş təmizlik və abadlıq işləri görülür. Ağacların budaqları budanır, qazon örtüyü yenilənir, yeni güllər əkilir, işıq dirəkləri rənglənilir, səkilər və bütün ərazi yuyulur. Xiyabanda fəcəiyənin il dönümü ilə əlaqədar müxtəlif rəngli qəranfilərdən xüsusi kompozisiyalar hazırlanır. Bu işlərə təcrübəli mütəxəssislər, landşaft dizaynerlər cəlb olunub. Hazırlıq işlərinin yanvarın 19-unadək başa çatdırılması planlaşdırılır. Yanvarın 19-unda və 20-sində vətəndaşların sərbəst və maneəsiz hərəkətini təmin etmək məqsədi ilə təhlükəsizlik tədbirləri görüləcək.